1 il bundan öncə Azərbaycan xalqı, dövləti və ordusu elə bir tarix yazdı ki, bu bütün bir millətin ləyaqət rəmzinə, milli qeyrət nümunəsinə çevrildi. Prezident Mücəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu 30 illik işğala cəmi 44 günə son qoydu. Tariximizdə yeni səhifə yazıldı. Şanlı ordumuz yağış düşmənin üstümüzə attığı ləkəni təmizlədi. Biz qamətimizi düzəltdik. Biz illərlə həsrətində olduğumuz torpaqlarımıza qoşulduq. Biz heç nəyi unutmadıq. Unutmadıqça da möhkəmləndik, gücləndik və nəhayət dünyanın illərdir göz yumduğu ədalətsizliyi özümüz təkbaşına aradan qaldırdıq. Prezident İlham Əliyevin yüksək sərkərdəlik qabiliyyəti ilə qəhrəman ordumuzun vətən müharibəsində qazandığı qələbə Azərbaycan xalqının zəfər məramına, milli kimlik mücadiləsinə, torpaq və vətən sevgisinə şahidlik etdi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva əvvəlcə Füzuli rayonunda zəfər yolunun açılışında iştirak etdilər. Bu gündən artıq Zəfər yolu tam istifadəyə verildi. Ümumilikdə son illərdə Azərbaycanda minlərlə kilometr yol inşa olunub, amma Zəfər yolunun xüsusi rəmzi mənası var. Çünki məhz bu yolla Azərbaycan ordusu şürealə gedib. Biz bu yolun inşasını 30 ilə yaxındır ki, gözləyirdik. Zəfər yolunun tikintisinin qısa vaxtda həyata keçirilməsi Azərbaycan xalqının qazandığı parlaq qələbənin simvolu kimi çıxış edir. Ali Mühəndislik fikrinin, yüksək texnologiya imkanlarının istifadə olunduğu bu layihə ilin bütün fəsillərində çətin reliyev şəraitində keçilməz dağ yollarını yarararaq həyata keçirilib. Belə bir qısa vaxtda icra olunan və dünyada analoqu olmayan layihə Azərbaycan dövlətinin gücünü, onun malik olduğu potensialı və ən əsası da prezident İlham Əliyevin qətiyyətini bütün dünyaya göstərdi. Şanlı ordumuzun ölkəmizin mədəniyyət paytaxtı olan Uşa şəhərini mənfur düşməndən azad edərkən istifadə etdiyi Cığır yolun əbədləşdirilməsi məqsədi ilə tikilən və Müzəffər Ahli Başkomandan İlham Əliyev tərəfindən Zəfər yolu adlandırılan avtomobil yolunun inşası Dövlət başçısının daimi nəzarəti altında həyata keçirilib. Başlanğıcını Hacıqabul-Mincivan-Zəngəzur dəhlizi magistral avtomobil yolundan götürən 101 kilometrlik Zəfər yolu Qarabağın tacı olan Uşa şəhərinə qədər uzanır. Füzuli, Xocalı, Xaçalı və Şuşa rayonlarının ərazisindən keçməklə inşa edilən Zəfər yolu Füzuli və Şuşa şəhərlərinə də daxil olmaqla bu rayonların onlarla yaşayış məntəqəsini əhatə edir. Bu layihə həm də ona görə müstəsna əhəmiyyət daşıyır ki, o ilk növbədə öz doğma yurdlarına qayıdacaq insanların rahatlığının təmin olunmasına, onlar üçün yüksək səviyyəli həyat və yaşayış standartının yaradılmasına xidmət edir. Sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Daşaltı məscidinin təməlqoyma mərasimində iştirak etdilər. Mənfur düşmən işğal etdiyi torpaqlarımızda dini mənəvi abidələrimizi də davatmışdı. Azərbaycan dövlətinin qısa vaxtda həyata keçirdiyi abadlıq quruculuq işləri sayəsində dağılmış dini abidələr yenidən bərpa olunur. Yeni məscidlər tikilir. Zəfər günü ərəfəsində belə bir addımı atmaqla prezident İlham Əliyev dünyaya növbəti mesajı verir. Bizlər ki, torpaqlarımızın abadlığı, keçmiş məcburi köçkünlərimizi geri qaytarmaq üçün müasir infrastruktur yaradırıq, həm də ermənlərin bu torpaqlarda dini, mədəni abidələrə qarşı həyata keçirdiyi vandallığın izlərini təmizləyir, öz müqəddəs dəyərlərimizə sahib çıxırıq. Daha sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa radio-televiziya yayım stansiyasının təməl qoyma mərasimində iştirak etdilər. Prezident İlham Əliyev bu addımı ilə həm də onu göstərir ki, işğaldan azad edilən ərazilərdə yalnız sosial infrastruktur layihələri icra olunmur. İnsanların ən müasir texnologiya, kommunikasiya imkanları ilə təmin olunması da dövlət başçısının diqqət mərkəzindədir. Qeyd edək ki, Şuşa radio-televiziya yayım stansiyası 1966-cı ildə inşa edilib. Sovet dövründə radio-televiziya proqramları və telefon kanalları həm də bu stansiya vasitəsilə Qarabağ-a və Naxçıvan Muxtar Respublikasına çatdırılırdı. Şuşa işğal olunana qədər proqramların bu bölgələrə çatdırılmasına Ermənlər hər vasitə ilə mane olurdu. Belə ki, stansiya dəfələrlə Ermənlilər tərəfindən ağır artilleriya atəşinə tutulduğundan avadanlıqlar zədələnmişdi. Texniki binada ciddi dağıntılar baş vermişdi. 1992-ci ildə Şuşa işğal olunduğu zaman stansiyanın fəaliyyəti nəzarətdən çıxmışdı. Vətən müharibəsində əldə olunmuş qələbədən sonra Şuşa radio-televiziya yayım stansiyasında ötən il dekabrın 31-indən radio-televiziya yayımlarının təşkili müvəqqəti bərpa edilib. Belə ki, stansiyadan yayımlanan 11 televiziya proqramının Şuşa, Xankənd və Şəhrləri və Xocalı, Ağdam, Bərdə rayonları eləcə də ətraf yaşayış məntəqələrinə yayımı təmin olunub. Layihəyə uyğun olaraq tikiləcək 130 metrli metal qüllənin və texniki binanın inşası bir daha Azərbaycanın telekommunikasiya sistemini inkişaf etdirən ölkələrdən birinə çevrildiyinin sübutudur. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa radio-televiziya yayım stansiyasının təməlini qoydular. dedi ki, yeni qüllə dayanıqlı və keyfiyyətli radio-televiziya yayımının təmin edilməsinə imkan verəcək. Şuşa və ətraf ərazilər keyfiyyətli radio-televiziya yayınları ilə təmin olunacaq. Sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa rayon mərkəzi xəstəxanasının təməl qoyma mərasimində iştirak etdilər. halinin sağlamlığı daim dövlət başçısının diqqət mərkəzindədir. Bu baxımdan işğaldan azad edilən ərazilərdə də tibb və səhiyyə xidmətlərinin təşkili və həyata keçirilməsi üçün qısa bir müddətdə geniş miqyaslı işlər həyata keçirilir. Bu da bir daha burada yaşayacaq əhalinin tibbi təminatı və sağlamlığının qorunması istiqamətində Prezident İlham Əliyevin birbaşa göstərişi və rəhbərliyi ilə icra olunan geniş miqyaslı işlərdən qaynaqlanır. Bu həm də onu göstərir ki, azad olunmuş digər ərazilərdə olduğu kimi Şuşada da səhiyyə ocaqlarının inşası dövlətimizin prioritet məsələlərindən biridir. Qeyd etdik ki, bu xəstəxana ən müasir tibbi avadanlıqla təchiz ediləcək. Burada müayinə və müalicə işinin aparılması üçün hər cür şərait yaradılacaq. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva daha sonra Şuşada Aşağı Gövhər Ağ məscidində Heydər Əliyev Fondu tərəfindən aparılan bərpa işləri ilə tanış oldular. Prezidentin köməkçisi Anar Əlikbərov görülən işlərlə bağlı məlumat verdi. Bildiyimiz kimi 30 ilə yaxın müddətdə Ermənistanın işğalı altında olan şəhər və rayonlarımız, ordakı yaşayış və inzibati binalar, bütün infrastruktur Ermənlilər tərəfindən dağıdılıb. Təbii sərvətlərimiz talan edilib. Bu ərazilərdəki dini, tarixi, mədəni abidələrimiz vandalizm aktlarına məruz qalıb. İşğal altında olan torpaqlarımız prezident, Silahlı Quvvelərin Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi altında qəhrəman əsgər və zabitlərimizin şücaəti sayəsində azad olunduqdan sonra bu ərazilərdə geniş bərpa-quruculuq işlərinə başlanılıb. Bu çərçivədə Şuşa şəhərində Heydər Əliyev Fondu tərəfindən də bir sıra tarixi, mədəni abidələrin bərpası üzrə layihələr həyata keçirilir. Şurə şəhəri işğal altında olduğu müddətdə Ermənlər tərəfindən dağıdılmış aşağı gövhər ağa, yuxarı gövhər ağa və saadlı məscidləri ilkin layihəyə uyğun olaraq bərpa olunur. Hər bir məscid ölkə əhəmiyyətli tarixi mədəniyyət abidələri siyahısındadır. Ötən müddətdə Azərbaycan, Avstriya, İtaliya, Latviya və Türkiyədən olan ekspertlər tərəfindən qeyd olunan məscidlərdə qiymətləndirmə işləri aparılıb, bərpa layihəsi işlənib. Heydər Əliyev Fondu tarixi Yuxarı Kövhər Ağalı məscidində bərpa işlərinin birinci mərhələsini artıq başa çatdırıb. Hazırda məsciddə ikinci mərhələ üzrə bərpa işləri aparılır. Bu mərhələdə məsciddə ilkin layihə qorunmaqla möhkəmləndirmə işləri həyata keçiriləcək. Məscidin ərazisində olan və Ermənlər tərəfindən dağıdılmış mədrasə də bərpa ediləcək. Ən geniş bərpa işləri dağıntıların miqyasına uyğun olaraq Aşağı Kövhər Ağalı məscidində aparılacaq. Məscidlərin minareləri bərpa olunacaq, eləcə də dam və döşəmə örtükləri dəyişdiriləcək. Prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Şuşada Mehmandarovların malikənə kompleksində aparılan bərpa işləri ilə də tanış oldular. İşğal dövründə Ermənlilər Azərbaycanın bu ərazidə əsrlərlə yaşayan böyük şəxsiyyətlərinin tarixi irsini məhv etməyə çalışıblar. Şuşadan Azərbaycan izini silmək üçün tarixi mədəni abidələri dağıdaraq tarixi dəyərlərə ciddi ziyan vurublar. Məhmandarovların da malikənəsi məhz bu çirkin niyyətlərin qurbanı olub. Mühüm mədəni-tarixi memarlıq abidəsi olan Məhmandarovların malikane kompleksində bərpa işləri Heydər Əliyev fondu aparır. Kompleksə məscid, kiçik və böyük yaşayış evləri daxildir. İşğal dövründə ciddi ziyan dəyən, Ermənlər tərəfindən dağıntılara məruz qalan malikane kompleksində mütəxəssislər qiymətləndirmə işləri aparıb. Qiymətləndirmə işlərinə uyğun olaraq ilkin lahiya əsasında bərpa işlərinə başlanılıb. Sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva 8-ci Qlobal Bakı Forumunun şüə səfər edən iştirakçıları ilə söhbət etdilər. Zəfər günü münasibəti ilə prezident İlham Əliyevi təbrik edən qonaqlar qısa vaxtda burada belə geniş miqyaslı işlərin görülməsinin böyük təəssürat yaratdığını vurğuladılar. Bunun Azərbaycan prezidentinin qətiyyətli və səriştəli rəhbərliyi, cəsarətli mövqeyi sayəsində reallaşdığını bildirdilər. Böyük nailiyyət münasibəti ilə bir daha dövlətimizin başçısını təbrik etdilər. Prezident İlham Əliyev bildirdi ki, pillidən az vaxt ərzində işğaldan azad edilən ərazilərdə həmçinin Şuşada sosial və infrastruktur obyektlərinin tikildiyini, yenidən qurulduğunu və bu işlərin hazırda da davam etdirildiyini dedi. Dövlət başçısı bildirdi ki, əsas hədəf azad olunan ərazilərdə keçmiş məcburi köçkünlər üçün yüksək yaşayış şəraitinin yaradılmasıdır. Prezidentin Erməliyə berpava və yenidə qurma işlərinin tarixi və dini abidələri də əhatə etdiyini diqqətə çatdırdı. Qonaqlar Ermənlilərin tarixi abidələrinə necə dağıtdığını və vandalizm aktlarını öz gözləri ilə gördüklərini bildirdilər. Dövlət başçısı Şuşanın çətin reliyev şəraitində Azərbaycan ordusunun misilsiz qəhrəmanlığı və şücaəti hesabına azad olunduğunu dedi. Prezident İlham Əliyev vətən müharibəsindəki qələbədən sonra Cıdır düzündə bir çox tədbirlərin təşkil olunduğunu, burada musiqi festivallarının keçirildiyini bildirdi. Sonra dövlətimizin başçısı qonaqları Cıdır düzündə şəkil çəkdirməyə dəvət etdi.